Noyabrın 27-sində gecə və səhər Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacaq. Bəzi yerlərdə intensiv olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən BİQAZ-a verilən məlumata görə Azərbaycanın bəzi şərq rayonlarında noyabrın 27-si gecə və səhər ara bir yağış yağacağı, bəzi yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir 15-20 mm saniyədək güclənəcək.